Mayın 15-dən itibarən Türkiyə gələcək 15 ölkənin vətəndaşları üçün COVID-19 testi məcburiyyəti ləğv edilir. Bu barədə Türk Hava Yolları aviaşirkətinin rəsmi internet səhifəsində bildirilib. Qərara əsasən Hong Kong, Çin, Tayvan, Vietnam, Avstraliya, Yeni Zelandiya, Singapur, Tayland, Cənubi Koreya, İsrail, Yaponiya, Birləşmiş Krallıq, Latviya, Lüksemburg, Ukrayna və Estoniyadan Türkiyə gələcək sərnişinlərdən COVID-19 testi tələb edilməyəcək.